Azərbaycan şəxsiyyətinə salam. Təhsil Nazirimiz Emin Əmrullayev ilk rəsmi səfərini etdi və adət-ənənəyə uyğun olaraq bu rəsmi səfər Türkiyəyə edilmişdi. Bəlli məsələdir ki, Təhsil Nazirinin Türkiyə səfəri sırf təhsillə bağlı olan məsələlər idi. Və aydın məsələdir ki, məhz bizim üçün hal-hazırda təhsillə bağlı olan problemləri, çətinlikləri aradan qaldırmaq mütləqdir. Digər tərəfdən nəzərə almaq lazımdır ki, təhsillə bağlı təcrübəni hansı ölkədə olursa olsun, onun yaxşı tərəflərini mütləq götürmək lazımdır. Türkiyədə təhsilin səviyyəsinə xəbərimiz var. Hələdə etiraf eləyək ki, bizim bir çox cavanlar məhz Türkiyədə təhsil almağa üstünlük verir. Və belə olan halda, niyə görə də Türkiyənin təhsili ilə bağlı olan müsbət elementləri götürüb özümüzə istifadə eləməyik. Bütün bu istiqamətlər barəsində danışmaq niyyətimiz var. Elə ona görə də Təhsil Nazirliyinin Beynəlxalq Əməkdaşlıq Şöbəsinin müdiri Tural Əhmədov bugün real intervyudadır. Tural müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Xoş gördük. Tural müəllim, nümayəndə heyəti Türkiyəyə getdi. Təbii ki, cənab nazir və siz, eləcə də böyük bir, mən belə başa düşdüm ki, nümayəndə heyəti Türkiyəyədir və təhsil sistemi ilə əlaqədar hələ ilkin danışıqlarınızdan da mən belə başa düşdüm ki, çox məhsullar bir görüş olub və bunun müqabilində Azərbaycanın təhsili gələcəkdə özü üçün müsbət məqamları əldə edə bilər. Əvvəlindən başlayaq. Türkiyədə bizim təhsil sistemimizlə bağlı olan hansı məqamlar müzakirə olundu? Sözsüz ki, ənənəyə uyğun olaraq dövlət başçıları tərəfindən artıq qoyulmuş ənənəyə uyğun olaraq Təhsil Naziri iş xarici səfərini qardaş Türkiyə Respublikasına etmişdir və sözsüz ki, Türkiyənin təcrübəsi bizim üçün hər zaman önəmli olub və bu məqsədlə də yola çıxmışdıq. Əslində, Türkiyə səfərindən məzmun etibarilə baxsa bir neçə komponent üzrə baxmaq olar. Təbii ki, ümumi təhsil sahəsi, eyni zamanda peşə təhsili və ali təhsil sahəsində Türkiyə ilə əməkdaşlıq məsələləri müzakirə edilmişdir. İlk öncə qeyd edim ki, Hökumətlərarası komissiya çərçivəsində Azərbaycan Respublikası Hökuməti ilə Türkiyə Respublikası Hökuməti arasında peşə təhsil sahəsi əməkdaşlıq üzrə protokol imzalanmışdır. Və bu protokolun əhəmiyyəti xüsusilə vurğulamaq istərdim. Onun detallarına keçməzdən öncə qeyd edim ki, bu protokol peşə təhsil sahəsində qardaş Türkiyənin təcrübəsinin Azərbaycanda tətbiqini nəzərdə tutur, yəni özünü ehtiva edir. Əslində, ikinci ən böyük, belə deyək də, bizim üçün vacib elementlərdən biri olan ali təhsil sahəsində əməkdaşlıq idi ki, məhz Azərbaycan Respublikası vətəndaşlarına Türkiyə Respublikasının tədqiqat universitetlərində, məhz tədqiqat universitetlərində təhsil almaq üçün, doktorantura səviyyəsində təhsil almaq üçün imkan verən niyyət məktubu imzalandı. Bu niyyət məktubu eyni zamanda vətəndaşlarımıza Türkiyə Respublikasının ali təhsil müəssisələrində tədqiqat aparmaq imkanı da verəcəkdir. Peşə təhsili sahəsinə gəldikdə qeyd etmək istərdim ki, iki ölkə arasında olan razılaşmaya əsasən Türkiyə Respublikasının peşə təhsil sahəsində olan müsbət təcrübəsini tətbiq etmək üçün Azərbaycan Respublikasında iki peşə təhsilinin yenidən qurulması üzrə işbirliyi həyata keçiriləcəkdir. Burada prioritet istiqamətlər artıq müəyyən edilib, misal üçün informasiya texnologiyaları, eyni zamanda turizm, bu sahədə bilirik ki, Türkiyə kifayət qədər irəlidədir. Paralel olaraq qida və içki xidmətləridir və eyni zamanda interdizayn və mebel və dizayn ixtisas istiqamətləri üzrə Türkiyənin təcrübəsini dedikdə təbii ki, burada məzmun hissəsini və paralel olaraq məhz bu məzmunun çatdırılmasında Türkiyənin müvafiq pedagoji heyətinin dəstəyi nəzərdə tutulur. Azərbaycan tərəfi təbii ki, bu iki müəssisənin müvafiq standartlara uyğun yenidən qurulmasında öz işini görəcəkdir. Paralel olaraq Türkiyə tərəfi isə məhz bu müəssisələrin müvafiq avadanlıqlarla və laboratoriyalara təchizatı işini öz üzərinə götürür, yəni təmənnası şəkildə. Yəni, bu o deməkdir ki, yəni, biz Türkiyənin, yəni vətəndaşlarımız Türkiyənin uğurlu peşə təhsili modelini məhz kənara çıxmadan ölkəmizdə ala biləcəklər. Paralel olaraq, ali təhsil sahəsində olan və məhz Türkiyə Respublikasının turizm və mədəniyyət nazirliyinə bağlı
YTB dediğimiz təşkilat var. Yani yurt dışı türk toplumları ve aynı zamanda yani biz ona belə deyik də əqraba toplumları kimi ifadə edirik. Yani bu YTB'nin məhz Azərbaycan Respublikası vətəndaşlarına təqdim edəcəyi doktorantura səviyyəsi üzərində təqaüddən və tədqiqat təqaüdündən söhbət gedir. Bu nə deməkdir? Bilirsiniz ki, 19-23-cü illəri əhatə edən ali təhsil sisteminin rəqabətliyini özündə ihtiva edən bir dövlət proqramımız, dövlət başçısı tərəfindən müvafiq sərəncamla təsdiq olunmuşdur və artıq 2-ci ildir ki, vətəndaşlarımız məhz dünyanın ən yaxşı 500 universitetində təhsil almaq imkanı əldə edir. Məqsəd yerli ali təhsil müəssisələrinin tədris və tədqiqat imkanlarını artırmaqdır və vətəndaşlarımız məhz geri döndükdən sonra bu sahədə ölkəmizə töhfə verəcəklər. Paralel olaraq biz vətəndaşlarımızın bu imkanını digər iki tərəfli münasibətlər kontekstindən də genişləndirməyi biz hədəfləyirik və bu mənada Türkiyə Respublikasında məhz tədqiqat universitetlərində doktorantura səviyyəsində təhsil almaq və bir ilə dək araşdırma aparmaq imkanı kifayət qədər təqdirə layiq aldır. Mən belə başa düşürəm ki, mən niyə görə məhz indi verəcəyim sualın üstə dayanıram. Məhz tədqiqatlar Türkiyə əgər bizə həmin o istiqamətlərdə, müəyyən istiqamət tədqiqatlar aparmaq icazəsi verirsə, faktiki ki, bizim artıq tələbələrimiz, potensial alimlərimiz Türkiyədə növbəti yeniliklərə, ixtiralara imza ata bilərlər. Bu bizim üçün böyük, mən belə başa düşürəm ki, imkanlar yaradır. Yəni, sözsüz, təcrübə onu göstərir ki, Azərbaycan Respublikası vətəndaşları Türk Ali Təhsil müəssisələrinə üstünlük verirlər və onların orada uğurları mütəmadi olaraq mətbuat tərəfindən işıqlandırılır. Bu kontekstdən bizim hədəfimiz onların məhz yerli ali təhsil müəssisələrinin imkanlarının artırılmasına xidmət etməsidir. Yəni, bu mənada yerli tədrisin inkişafı və tədqiqatın məhz keyfiyyət göstəricisi olaraq artırılması hədəflənir. Və bilirsiniz ki, yəni Türkiyə Respublikasında 23 min vətəndaşımız təhsil alır. Məhz bu rəqəmə görə Türkiyədə xarici tələbələr arasında Azərbaycan 2-ci yerdədir və faktiki olaraq Türkiyənin xarici tələbə kontingentində azərbaycanlılar xüsusi bir çəkiyə sahibdirlər. Və Türkiyə hökuməti də təbii ki, digər dövlətlər kimi əcnəbi tələbələrin sayının artırılmasında təbii ki, maraqlıdır. Bizdə də təbii ki, Azərbaycanda da bu istiqamətdə paralel işlər görülür və məhz Türkiyə Respublikasında olan vətəndaşların, Azərbaycan Respublikasında olan xarici tələbələr kontingentində payı kifayət qədər çoxdur və bu təbii ki, qarşılıqlı əməkdaşlıq kontekstindən dəyərləndirilir. 23 min nəfər Azərbaycanlı Türkiyədə təhsil alır və düz mən deyə bilmərəm neçə faizini təşkil edir, amma hər halda tibb sahəsində bizim Türkiyədə təhsil alanlarımız və orada təhsil almaqla bağlı, həmin zamanda işləyənlərimizin də sayı az deyil. Onlarla bağlı hansı bir məlumatlar toplamaq mümkün oldu mu? Çünki mən niyə bunu soruşuram, həm vətən müharibəsi dövründə, həm pandemiya dövründə hər bir halda bizə bu dəqiqə tibb işlərinə tələbatımız böyüdür. Doğru deyirsiniz. Əslində 2007-2015-ci il gənclərin xaricdə təhsil üzrə dövlət proqramına nəzər yetirdikdə məlum olur ki, təkcə Türkiyə Respublikasında təhsil üçün, tibb təhsili üçün müraciət edən və bu təqaüdə əldə edən vətəndaşlarımızın sayı heç də az deyil, bu təqribən 500 nəfərə qədərdir. Onların əhəmiyyətli hissəsi təbii ki, ölkəyə, vətənə xidmət etməkdədir. Amma mən sizə bir nümunə üçün, xüsusilə biz vətən müharibəsi dövründə gördüyümüz reallıq ondan ibarətdir ki, həmin vətəndaşlarımızın bir qismi könüllü olaraq öz işlərini kənara qoyaraq məhz bu işə töhfə vermək üçün vətənə gəlmişlər və faktiki olaraq müxtəlif öz sahələri üzrə müxtəlif bölgələrdə çalışmışlar və sözsüz bu təqdirə layiq haldır və təbii ki, Təhsil Nazirliyi də məhz həm dövlət proqramı çərçivəsində, eyni hökumətlərarası təqaüd proqramları çərçivəsində vətəndaşlarımızla bu istiqamətdə müvafiq işləri görür. Rəhman, mən belə başa düşdüm ki, məhz bu səfər bizim təhsilimiz üçün çox gözəl bir sıçrayış ola bilər. Məhz bu istiqamətdə əldə olan ilkin niyyətlər, protokollar, imzalamalar. Amma mənim hər halda özümə də maraqlı hansı məqamdır? Orta ümumi təhsil, peşə təhsili və ali təhsil. Türkiyədə bu istiqamətdə hər halda sizin gördüyünüz, sizə maraqlı gələn və onu bizdə, həmin o təcrübədən bizdə istifadə eləmək üçün hansı məqamlar var? Mən daha çox düz
peşe təhsilinin üstündə deyirəm. Çünki hal-hazırda bəlli məsələ, biz 4-cü sənaye inqilabının astanasındayıq və bizə bir sıra peşələr bundan sonra çox lazım olacaq. Və bəlli məsələ ki, Türkiyədə bizə lazım ola biləcək peşələrin əsası çoxdan qoyulub və uğurla da onlar həyatı keçirilir. Bu istiqamətdə mənə maraqlıdır. Peşə təhsil sayəsində ölkəmizdə maraq artmaq üzrədir. Xüsusilə də 2016-cı ildə peşə təhsili üzrə dövlət agentliyi yaradıldıqdan sonra müvafiq qanunvericilik təkmilləşdirildikdən sonra və beynəlxalq təcrübənin ölkədə tətbiqindən sonra bu marağın artdığını görürük. Və nümunə üçün sizə qeyd edim ki, misal üçün Koreya təcrübəsində innovasiya, sənaye və innovasiyalar üzrə peşə təhsil müəssisəsinin təsis olunması eyni zamanda bu sahədə vətəndaşlarımızın marağının artmasına səbəb olmuşdur. Türkiyə Respublikasında peşə təhsilinə gəldikdə, yəni Türkiyə Respublikasında peşə təhsili kifayət qədər irəlilənmiş bir sahədir. Yəni bunun özəlliyi ondan ibarətdir ki, təbii ki, səfər çərçivəsində də müəyyən müəssisələrin Anadolu peşə və texniki liseylərinin ziyarəti onu deməyə imkan verir ki, burada məhz nəzəriyyə və praktik təcrübə inteqrə olunmuş şəkildə təqdim olunur. Başqa sözlə, məzmunun çatdırılmasında və eyni zamanda əmək bazarı ilə bağlantısında bir bağlılıq var, yəni inteqrə olunur. Yəni, bu o deməkdir ki, biz qısa müddətli proqramlar çərçivəsində insanların məhz əmək bazarının tələblərinə uyğun şəkildə hazırlığını təmin etmək imkanını əldə edirik. Və bu kontekstdən peşə təhsili müəssisələrinin eyni zamanda işə götürənlərlə sıx təması, onlarla məhz bu iş birliyi paralel olaraq məzunların, hətta tələbələrin əmək bazarına birbaşa keçidinə imkan verir. Və məhz bu mənada biz Türkiyədə bu təcrübənin daha inkişaf etdiyini gördük və məhz bu protokolun da məramı, məqsədi ondan ibarətdir ki, bu protokoldan irəli gələn fəaliyyətin həyata keçirilməsi ilə biz məhz bu sahədə olan marağın artmasına paralel olaraq əmək qüvvəsinin mövcud əmək bazarının tələblərinə uyğun formalaşmasına şərait yaradaq. Bu görüş eyni zamanda ali təhsil məsələləri ilə bağlı olan məqamların ətrafında gedirdi və məndə belə təəssürat yaranır ki, Azərbaycanla Türkiyə arasındakı münasibətləri nəzərə alanda hərb nöqtəyi nəzərdən, mədəni nöqtəyi nəzərdən, iqtisadi nöqtəyi nəzərdən baxanda demək olarmı ki, gələcəkdə artıq bizim təhsil sistemlərimizdə də hansısa bir inteqrasiyadan danışmaq mümkündür? Yəni, istənilən halda inteqrasiya qaçılmazdır. Çünki bugünün təhsili artıq qlobal tendensiyanın tələblərinə uyğun olaraq o inteqrasiyanı zəruri edir, labid edir. Bu mənada Türkiyə ilə ali təhsil müəssisələrinin əməkdaşlığı, həm universitetlər arası əməkdaşlıq kontekstindən, eyni zamanda qurumlar arası əməkdaşlıq kontekstindən bir sağlam bir mühit var. Xüsusilə Türkiyədə Ali Təhsil Şurası universitetləri kurasiya edir və bu mənada Təhsil Nazirinin Ali Təhsil Şurası ilə əməkdaşlığı və paralel olaraq Ali Təhsil müəssisələri arasında əməkdaşlığı davam etməkdədir. Hal-hazırda yəni, bir növ dövrün tələblərinin irəli gələrək ikili diplom proqramları istiqamətində Ali Təhsil müəssisələrimiz həm birbaşa, eyni zamanda 19-23 ali təhsil müəssisələrinin ali təhsil sisteminin rəqabətini artırılması üzrə dövlət proqramı çərçivəsində də ikili diplom proqramı təsis olunması ilə əlaqədar Türkiyənin müvafiq universitetləri ilə əməkdaşlıq üzrə danışıqlar aparılır. Yəni bu onu deməkdir ki, Azərbaycan Respublikası vətəndaşı məhz 4 illik tədris çərçivəsində həm yerli eyni zamanda digər bir universitetin diplomunu əldə edir. Yəni, bu, bugünün əmək bazarının tələblərinə xidmət edən bir reallıqdır, bir imkandır. Yeri gəlmişkən, bunu dedikdə, eyni zamanda mən peşə təhsilində keçid etmək istəyirdim. O mənada ki, məhz nəzərdə tutulan bu əməkdaşlıq çərçivəsində vətəndaşlarımız eyni zamanda iki diplom proqramının bir növ sahibi olacaqlar. O deməkdir ki, məhz onlar bu imkandan faydalanıb, eyni zamanda
öz mövcud resurslarını artırmış olacaqlar və qeyd edim ki, peşə təhsili sayəsində bu bir ilkdir və faktiki olaraq ali təhsil müəssisələrinin çərçivəsində bir neçə ildir bu təcrübə həyata keçirilsə də peşə təhsili sayəsində biz bunu ilk olaraq reallaşdırmağı nəzərdə tuturuq. İki diplom dedik də bir məqamı müəyyənləşdirmək istəyirəm. Söhbət Azərbaycanda alınan diplomdan və sonra onun müqabilində Türkiyədə təhsili davam elətdirib türk diplomu da almağından gedir yoxsa? Xeyr. Yəni bu o deməkdir ki, yəni bunu sadə dillə izah etməyə çalışsaq, vətəndaş müvafiq olaraq razılaşdırılmış formatda iki universitetin bircə razılaşdırdığı təsis etdiyi məzmunu mənimsəməklə eyni zamanda iki diplomun sahibi olur. Yəni eyni vaxtda, yəni 4 illik tədrisi bitirdikdən sonra təki bakalavr proqramından söhbət gedirsə, o iki diplomu əldə edir. Yəni bu günün reallığı da o mənada ki, faktiki olaraq biz eyni vaxtı, eyni resursu sərf etməklə iki universitetin diplomunu əldə etmiş oluruq ki, bu da bizim əmək bazarında olan rəqabət davamlılığımızı, rəqabət qabiliyyətimizi artırmış olur. Reallıqda bu necə görsənir? Mənə çox maraqlı gəldi bu istiqamət düzü. Düzdür, artıq ali təhsil almaq mənə üçün çox arxada qalıb, amma hər halda. Doğru, doğru. Yəni, təbii ki, vaxtilə valideynlərimiz 5 illik təhsil almaqla həm bakalavr, eyni zamanda magistr dərəcəsini birləşmiş tam ali təhsil deyə bir diplom alırdılar. Bu günün reallığı ondan ibarətdir ki, artıq inteqrasiya eyni zamanda müəyyən mənada bu təhsilin qloballaşması faktiki olaraq iki və yaxud da bir neçə məzmunun sintez şəklində çatdırılmasını özündə ehtiva edir. Və universitetlər bu məzmunu öncədən razılaşdırmaqla və təbii ki, pedagoji heyətin müvafiq tövbəsi ilə ikili diplomla nəticələnə bilən proqramları ortaya qoya bilirlər. Yəni, bu təcrübə artıq bir neçə illərdir ki, həyata keçirilir və nəticə itibarilə kifayət qədər uğurlu bir, yəni beynəlxalq təcrübənin yerli kontekstdə tətbiqini bir növ təsbit edən bir yanaşmadan ibarətdir. Hər halda maraqlı yanaşmadır. Mən keçirilən bu görüşdən bir məqamı da sezirəm təqribən. Bu, bizim təhsil sistemimizlə bağlı strategiyanın növbəti mərhələ qədəm qoymasıdır. Məndə belə təəssüat yanır ki, məhz yaxın dövrlər üçün nəzərdə tutulmuş bir düzdür proqram adlandıraq, özüm üçün hər halda çətin, amma məndə belə təəssüat yanır ki, artıq bir neçə ildən sonra biz tamamilə başqa sistemdə təhsil almış, tamamilə başqa təhsil imkanlarına malik olan gənc mütəxəssislər ordusuna sahib ola bilərik. Yəni, bu təbii ki, yəni, bilirsiniz necədir, yəni, faktiki olaraq mövcud reallıq ondan ibarətdir ki, informasiya-kommunikasiya texnologiyalarının sürətli inkişafı, əmək bazarının tələblərinin dinamik şəkildə dəyişməsi, akademik sahədə olan, yəni, təhsil müəssisələrinin müvafiq çevikliyinin əldə edilməsini şərt edir. Bu mənada, ali təhsil müəssisələri xüsusilə bu imkanlardan, bu resurslardan faydalanaraq müvafiq kontekstin, məzmunun çatdırılması yollarını axtarır. Bu, bir tərəfdən ikili diplom proqramları ola bilir, ikinci tərəfdən bu məsafədən təhsilin təşviqində və çatdırılmasında fərqli kontekstlərin ortaya qoyulmasıdır. Yəni, fərqli çalarların ortaya qoyulmasıdır ki, nəticə itibarilə onların yekunda əmək bazarına təqdim etdiyi məzunlar hansı səriştəyə sahibdirlər, bu əsas məqamdır. Faktiki olaraq, yəni istər təhsilin bakalavr, magistr və yaxud da doktorantura səviyyəsi üzrə bizim yekunda nəticə yönümlü məhsulun ortaya qoyulmasından söhbət gedirsə, universitetlər burada müxtəlif çıxış yollarını əldə etməyə çalışırlar və nəticə itibarilə biz müxtəlif məzmunlu proqramların həyata keçirilməsini bugün şahidi oluruq. Mən minnətdarım sizə, Tural müəllim. Çox sağ olun verdiyiniz məlumatlara görə. Uğurlar. Buyurun, təşəkkür edirəm. Təhsil Nazirliyinin Beynəlxalq Əməkdaşlıq Şöbəsi müdiri Tural Əhmədov real intervyudə qonağımız idi və məhz Tural müəllimlə danışanda çox fikirləşdim ki, çox heyif ki, həqiqətən də yaş mənə növbəti dəfə ali təhsil almaq imkanı vermir. Amma perspektivdə görsənə nədir? Perspektivdə görsənə odur ki, bizim təhsil strategiyamız çox dərin istiqamətdə, elmi nöqtəyə nəzərdən çox dərin bir istiqamətdə gedir və
Bunun için bizim gənclərin əla şansı var. Söhbət təbii ki daha yüksək səviyyəli ali təhsil, orta təhsil almağından gelir. Və bu şansı əldən buraxmaq olmaz. Salamat qalın, əsas olun.